Deyirəm, sağ ol sinəyə yol poesi, necə əziyyət çəkir. Belə havada çöldə dayanmaq çox çətindir. Nə əziyyətdir ki? Bu onun işidir, vəzifəsidir dayanmalıdır da. Yaxşı, bəs keçən dəfə biz yolda qaldıq, benzinimiz qutardı, yadındadır? Yol poesi getdi, bizə benzin aldı, gətirdi, heç pulunu da götürmədi. Bizə borçlu deyil ki, insanlıq elədi də. Yadımdadır qurbansa, yadımdadır. Bu onun işidir, vəzifəsidir, eləməlidir. Hə, o gün qonşunu gördüm. Mənə dedi ki, yolda uşağın vəziyyəti pisləşib. Yol polisi görüb, tez çatdırıb xəstəxanaya. Həkim, həkim! Necə deyin, uşaq, yaxşıdır? Çox şükür, yaxşıdır. Yol polisi vaxtında çatdırıb xəstəxanaya. Ay, sağ ol, mən də o deyirəm. Bu onun vəzifəsidir, çatdırmalıdır. Alo, salam qardaşım, çox sağ ol, sən necəsən? Hə, axşam görüşürük. Saat, qoy biraz probka azalsın, görüşərik də. Bir dən gözlə qardaşım, polis saxladı, bir dən gözlə. Salam, Bakı Şəhər Dövlət Yol Polisi İdarəsi, Yol Patrulu Xidməni İnspektoru, Polis Baş Sevriyantı Mahmudov. Salam, komandir, buyurun. Mobil telefonu əldə saxlamaqla ondan istifadə edirdiniz hərəkət zamanı. Ona görə saxlanılmışsınız. Bir də sərnişin qismində əyləşən xanım təhlükəsizlik kəmərindən istifadə edəməyib, məlumatlandırmalıydınız onu. Sənədlər zəhmət olunsa təqdim edin. Komandir, büzürlü sayında zəng gəldi vacib, açmalı oldum. Aydındır, Əhmədov Rövşən, razı soyadınız. Aydındır, maşın uzadınızadır. Sizə inzibati qatalar məcəlləsi 342.6-cı maddəsinə əsasən 50 manat məbləğində cərimə tətbiq olunacaq. Cərimə ilə bağlı, protokolla bağlı hər hansı bir sualınız var? Sualım yoxdur, amma xahiş edirəm, protokol yazmayın da mümkünsə. Mən üzr istəyirəm, yəni bu cərimənin yazılmağında elə başa düşməyir ki, hər hansı bir qərəzli bir mövqeyimiz var sizlə bağlı. Sadəcə ona görə yazılır ki, sizə mobil telefondan istifadə etdikdə həm özünüzün, həm də başqalarının həyat və sağlamlığını təhlükə altına alırsınız. Yəni, o səbəbdən tətbiq olunur sizə cəyim. Bu cəriməni tətbiq eləmək də mənim vəzifəmdir, vəzifə borcumdur. Olmayın. Gözləyin, protokolu gətirirəm. Alo. Nə indi danışa bilmirəm, maşın sürürəm. Sonra zəng eləyərəm.
Buyurun sanatları. Sağ salamat, dikkatli olun. Yaxşı olsun. Hə, nədir? Onun işidir, vəzifəsidir. Eləməlidir. Hə, düz deyirsən. Bəs biz sürücü kimi öz vəzifəmizi necə yerinə yetiririk?